Bir daha salam olsun hər kəsə. <coughs> Yenə bir e, inkubator yığımışıq e, öz müştərisi üçün. Bu da bizim çox gözəl müştərilərimizdən biridir. Yəni demək olar mənə yumurta gətirirdi. Yəni e, Big Cheese Kanada yumurtası gətirirdi. <coughs> i̇nkubator vururdu 1000, 1500, 500, ən az gətirəndə 500 yumurta gətirirdi mənim üçün vururdum. Bu dəqiq hal-hazırda bir 2000-ə yaxın yumurtası var məndə inkubatorda işləyir. Demək, qardaş, hər dəfəsində də əlbəttə ki, biz pul pul alırdıq ondan. Yəni ki, e, nəyinsə, yəni ki, məvacibin qarşılığında biz o yumurtanı, yəni pulun qarşılığı ilə biz o yumurtanı çıxardırdıq. Çox gözəl də nəticə alırdıq, verirdik. Çıxışlarda da, e, videoda da var, çəkilişlərdə də var mənim çıxış nəticələrim göstərmişəm orda. İnşallah bunlarda çıxsınlar, göstərəcəyəm. Bu adamdan mən özüm məsləhət gördüm ki, e, qardaş, sən hər dəfə mənə pul verirsən. Hər dəfə mənə pul versən. Bu misalın məqsəddə çəkməkdə məqsədim odur ki, sonunda mən vurğulayacağam nəyə görə. Çox adam başqa şey fikirləşir, amma elə deyil. E, o özü üçün fikirləşir. Bax qardaş, deməli mən ona məsləhət gördüm. İnkubator yığmalı. Dedim qardaş, sən hər dəfə mənə pul versən, hər dəfə pul versən, elə bir dənə inkubator al. Yığaq sənin üçün, aparqo, inkubator da özün, elə mənə verdiyin pulu sən inkubator alarsan. O çox gözəl qarşıladı, çox gözəl yanı ki, yanaşdı bizim bu fikrimizə. Mən yenə deyirəm, etkin pulundan olmaz. Mən pulumdan oldum, amma insaniyyətimdən olmadım. Öz e, necə deyim, e, Allah qarşısında mən öz ruzumu yetirəcəy Allah. O adam yenə də inkubator aldı məndən. Və mənə dedi ki, mən həmişə sənə yumurta da verəcəyəm. Bax, hər kəs görək, yenə deyirəm, pul, pula görə hər şey eləmək düzgün deyil. İnsana ad qalacaq, həyatda insana yaxşı ad qalacaq. Nə var, nə dövlət, nə pul, nə heç nə qalmayacaq. Nə isə, baxın yenə birin qəbatır yığımışıq. Bu həmin şəxsə gedir. Həmin o vurğuladığım, çox gözəl ağsaqqal kişilərimizdən biridir. Va bu inkubator da sırf hind quşu üçün yığılıbdı. Va bu inkubator. Baxın. Baxın bu latoklar sırf hind quşu üçün yığılıbdı. Yəni ki hind quşu üçün nəzərdə tutulub. Çox gözəl bir inkubator, tam avtomatikdir. Hər bir şeyi nəmləndirilməsi inkubatora necə deyim, aid nə lazımdırsa hamısı tam avtomatik işləyir. Bunu da inşallah biz indi bu gün nərsə aparaq təqiblə verəcəyik. İnşallah buna da yumurta vəraq çıxış nəticələrimiz olsun, çəkib göstərəcəyik. Yenə də kiməsə inkubator lazım olsa, kiməsə inkubatora aid nəsə lazım olsa, detal dükan da açılıbdı, dükanımız da işləyir. Çox gözəl müştərilərimiz də gəlib gedir. Yəni kinə lazım olsa buyursunlar, müraciət etəsinlər. Kimə təmir lazımdsa təmir. Yəni mən hər videoda vurğulayıram, bizi tanıyanlar tanıyır, tanımayanlarda bilsinlər. Gelin orada baxın videomuzu. Yenə deyirəm, yaxşı usta seçin. Vallahi mən yenə deyirəm, mən demirəm məni seçin. O qədər usta var. Maraqlanın, öyrənin, bilin, yaxşı usta seçin. Hər bir kəsin inkubatorları ilə maraqlanın. Çox adam deyir ki, məsələn, inkubatorda səndə məsəl üçün işıq yazır, işıq nə qədə yazır. Məsələn, belə deyək. Ancaq sizə belə şeylər də e, Məsəl üçün 12 voltla işləyirmi? Bax qardaş, mən bir söz deyim, sən pul qazanırsansa, pul xəstəmalasan. İşıq nəyi işıq yazacaq? Məndə evdə 5-6 dənə inkubator işləyir. Yayda mən 400-500 manat işıq pulu verirəm. İşıq pulu verirəm və qazanc da götürürəm. Qazanc götürməsən mən o işıq pulunu verməram axı. İndi də həmçinin işıq pulunu nə, nə yazacaq? E, qoy yazsın 20-30 manatlab 50 manat, məsəl üçün. <coughs> Heç o boyda yazmır. Yenə bax o 1000, min, 2000lik yumurtanın qarşısında o pul heç nədir. Yenə də baxın, kimə lazım olsa buyursun, videolarımıza baxın, əlaqə nömrələrimiz var. Təmir eləyirik, inkubatorları tam qaydada təmir eləyirik. Yeni inkubatorlar yığırıq və detal satışımız var. Əlaqə nömrələrimiz var, girib sosial şəbəkələrdə izləyə bilərsiniz. Buyurun, yenə də kimə lazım olsa buyursun.